Qoruq zəngin tarixi memarlıq və arxeoloji abidələr diyarı kimi ən qədim daş dövrünün yadigarı olan Avey məbədinin adı ilə adlandırılıb. Qorğun ərazisində 56 tarixi abidə qeydiyyatı alınıb ki, bunlardan biri də dünya, 31-i ölkə, 24-ü isə yerli əhəmiyyətlidir. Tarixi əhəmiyyətinə görə bu abidələrin 15-i memarlıq, 36-sı arxeoloji, 5-i isə dekorativ tətbiqi sənət nümunəsidir. Avey Dövlət Tarixi Mədəniyyət Qorğunun nəzdində Damcılı, Göyəzən və Yuxarı Əskipara filialları fəaliyyət göstərir. Hal-hazırda Əskipara filialı işğal altındadır. Qoruq haqqında daha ətraflı qoruğun direktoru danışıb. Avey Dövlət Tarix Mədəniyyət Qoruğu 1989-cu il Nazirlər Sovetinin qərarı ilə yaradılmışdır. Hal-hazırda qoruq Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin tabeliyində fəaliyyət göstərir. Qoruğun 3 filialı vardır: Göyəzən filialı, Damcılı filialı və Yuxarı Əskipara filialı. Yuxarı Əskipara filialı bütövlükdə kənd olaraq qoruq elan edilmişdir. Təəssüflər olsun ki, bu günə qədər qoruğun Yuxarı Əskipara filialı işğal altındadır. Qoruğun Göyəzən və Damcılı filiallarında biz öz fəaliyyətimizi davam etdiririk. 800 hektar ərazini əhatə edən Damcılı filialı Qazax rayonunun Daşdalaqlı kəndində yerləşir. Burada dünya əhəmiyyətli qədim damcılı marağa düşərgəsi və çox sayda mağara yerləşir. Ərazi ilk dəfə 1953-1957-ci illərdə arxeoloji qazıntılar aparılıb və Avey dağında daş dövrünə aid 30-a yaxın mağara aşkar edilib. 2000-ə yaxın alət tapılıb. 2015-ci ilin yayında Yaponiyanın Tokyo Universitetinin muzeyi, Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun və Avey qoruğu arasında memorandum imzalanıb. Sənədə əsasən Yaponiyalı və Azərbaycanlı mütəxəssislər bu ərazidə arxeoloji tədqiqat işləri aparıb və hazırda işlər davam etdirilir. Yerli turistlər gəlir, deməli respublikanın hər yerindən turistlər gəlir. Lakin turist sayı biraz axını bu pandemiyadan sonra azalıbdır. O da onunla əlaqəlidir ki, vaxtilə burada məsələn turistlər gəlirdi, özlərinə yemək, içmək gətirdilər. İndi hal-hazırda pandemiyadan sonra pandemiya vaxtı onlara icazə verilmir. Gələnlər də gəlir, eləcə şəkil çəkdirirlər, su içirlər, gəzinti eləyib gedirlər. Qeyd edək ki, qoruğun 30 hektar ərazini əhatə edən Göyəzən filialı Qazax rayonunun Abbasbəyli kəndində yerləşir. Xanım Mircəfərli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.